Dünyada 2000-ə yaxın infeksion xəstəliklər mövcuddur. Koronavirus bəlasının gündəmi zəbt etməsi isə bizdə digər yoluxucu xəstəliklərin yox olması fikrini yaratdı. Ancaq həkim-terapevt Ülkər İmanova isə qeyd edir ki, özünü narahat hiss edən hər bir vətəndaş koronavirusa yoluxduğunu zənn edir. Ancaq həmin insan digər infeksion xəstəliklərə də yoluxa bilər. Və xəstəxanalarda bu kimi hallar da aşkarlanmaqdadır. Sadəcə olaraq hazırda koronavirusa yoluxma halı daha yüksəkdir. Bu virus infeksiyası niyə bu qədər qorxulu bir kabusa çevrildi? Çünki koronavirusunun ilk 2 həftə ərzində, bəzən 1 həftə müddətində xəstələri ölümə təhrik edəcək qədər dəyişikliyi, D-dimer ölçüsü deyilən bir şey var, yəni laxtalanma. Bu laxtalanmanın 1-ə 1000-ə qədər artmağı, bu nəticəsi, bu D-dimerin 1000 və daha üstün ölçülərdə artmağı isə tromboz verir. Yəni qanın, biz doğru dildə desək, laxtalanmasına səbəb olur ki, bu laxtalanma da ani ölümə səbəb olur. Nə bir həftə, nə 2-14 gün. Və o xəstəni itirmək ehtimalı məhz koronavirusda daha çox olduğuna görə biz birinci olaraq koronavirusa yox deyirik ki, məsələn, birinci xəstə tutaq ki, hər hansı bir simptomlarına gəlibsə. Məsələn, bu onkoloji xəstə də ola bilər ki, heç vaxt bilmir ki, bunun onkologiyası var, bunda yüksək hərarət var, heç bir qızdırma salıcı preparata, məsələn, reklam olaraq adın demirəm də, heç bir qızdırma salıcı preparata cavab vermir, temperatur 37-38-40-lardadır. Amma biz bilmirik ki, bu onkoloji xəstədir. Birinci ilk növbədə onun koronavirusunu inkar eləməliyik ki, yəni koronavirusu inkar olunursa, ondan sonra biz axtarırıq ki, bəli, onkologiyası var, bunun araşdırmaq lazımdır bu yönümdə və s. və əlaxirə. Korona çıxana qədər biz həkimlərin bir çox bu infeksiyalarla bağlı bizim kabuslarımız vardı. Bəli, var, indi də sarkoidoz qorxuruq, ki, xəstədə sarkoidoz olar, bizi alada bilər, orada da çəki itirmə olur, tərlənmə olur, temperatur olur, öskürək olur, eynən də oxşuyur, sonra sizə dinvərəm xəstəliyi xüsusən. Həkim terapevtin məlumatına görə sadəcə olaraq hər bir xəstəliyin araşdırılması mütləqdir. İstər koronavirus və ya digər yoluxucu xəstəliklərdən yaxa qurtarmağın ən gözəl yolu isə qorunmaqdır.